Mən Birləşmiş Satınalma və Xərc Mərkəziyəm. Mən yeni məhsulların düşüncəsiyəm. Mən şirkətin müştəri cəlb edən səsiyəm. Mən şirkətin maraqlarının və hüquqlarının müdafiəçisiyəm. Mən zərərli təhliliyəm. Mən baş verə biləcək risklərin idarə edicisiyəm. Mən uğurlu və innovativ gələcəyimizdən əminəm. Mən şirkətimizin investisiyadan gələn gəliriyəm. Mən sığorta əməliyyatlarının dəstəkçisiyəm. Mən istiqamətlərin şirkət daxili səsiyəm. Mən ən sərfəli tarif ilə verilən təklifəm. Mən zərərlərin qiymətləndirilməsiyəm. Mən informasiya sisteminin texniki dəstəkçisiyəm. Mən komandamızın potensialına güvənirəm. Mən şirkətin ən qısa zamandakı ödənişləriyəm. Mən şirkətimizin bölgələrdəki təmsilçisiyəm. Mən əminliklə səyahət şüarının ödənişləriyəm. Mən daim artırılan xidmətin keyfiyyətiyəm. Mən iş yerindəki rahatlığın zəmanətiyəm. Mən şirkətin korporativ müştəri portfeliyəm. Mən gələcək nailiyyətlərimizə hədəflənirəm. Mən daim yeni kadr axtarışı içindəyim. Mən yazılan tələbnamələrin nəzarətçisiyəm. Mən sığorta hadisələrinin tənzimlənməsiyəm. Mən şirkətimizin tibbi təminat səsiyəm. Mən proqram təminatının təkmilləşməsiyəm. Mən şirkətin gəlirli satış kanallarıyam. Mən şirkətimizin uğuru üçün atılan hər bir addıma dəyər verirəm. Paşa Sığorta şirkətini var edən sənin dürüstlüyün, əməkdaşlığın, keyfiyyətli işin, gəlirliyinə töhfən və sahibkar düşüncəndir. Çünki Paşa Sığorta sənsən. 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 Paşa Sığorta sənsən.